get me this, thank you. Make it touch it, make it touch it. Siz bizim otele hoş gelmişsiniz. Birazdan uzadın. Siz bizim otele hoş gelmişsiniz. Birazdan uzadın, çıkacağım. Siz bizim otele hoş gelmişsiniz. Aysa. O ne odası lan? Sen sabah istedin. Sen o sadece bir şekil değildi. Bu başkente gelsin Sarda. Aynen ki. Sarda mı? İş mi var şurada? Tiyatro. Ferit deyir, day demin, mən min dənə işimiz var, ilişib qalmışıq burada. İnlərim deyir, axı kimə lazımdır ya o şəkili? Nə çəkdirəcə onu bilən də yoxdur. Mən deyir, bir dənə variant tapsaydıq. Bir variant tapıq aradan. Aradan çıxa bilsəydi, yaxşı olar deyir. Otelin müdürünə. X müəllim. Elə X müəllim. Elə bizi buraxar deyir, bizi işimizə çıxıb gedərdik. Polislər həm də nömrələrdə nəzarət eləmək niyyətindədir. Axtarışa başlamaq niyyətindədir. Axtarışa başlamaq niyyətindədir. Kimin nömrəsində motor var. Fransa. Getdi axı. Bu nədir? İldə aydır da film sürür ki, hər gün gəlir istirahət edir. Qapı. Mehdi. Valla ki, çıxıraq. Nə Mehdi? Hələ arxasında deyəməsin. Özümüzü zibilə salacaq. Görər. Ay, əllə ayağını gedəcək ye. Ay, özümüzü zibilə salacaqsınız. Görərsiniz. Mənim sandığa xüsusi bir hədiyəm var və bu hədiyəm xüsusi bir hədiyəm olacaq. Bu hədiyəni ona çatdırmaq mənim üçün çox vacibdir. Atabədən qonaqlarımız var. Gələr, bir balıcı əlində belə yazır. Cənab X, Atabədən qonaqlarımız var. Ooo, nə gözəl. Cənab X, mən şəkili tapıb gətirəcəksə, 60.000 manat məbləğində. Onu qorun. Axırda, yəni şəkildə, onu səndən alırsan. Səhəsə, bilməyəsən. Cənab İlk, qapı döyülür. Alır, əlmə yuxarı. Tak. Motor. Gittik. Gittik. Birisi doğru tapılıb. Hə? Kimdi o? Hanı o? Altmış bin. Görərsiniz. Gəl, gəl. Bayramı evimizdə keçirmiş. Ay, yazıqlar. Ay, kişi, boş-boş keçir, elan vurmazlar. Teleska getdi. Gəl, Nica. Gördün şəkil bizdə də ölür. Əgər şəkil bizdə olsaydı, verərdik sizə, 60 min də qoyardıq cibimizə. Təmizsiniz. Və siz əziyyət çəkərdiniz, nərə kimisiniz? Həzmətlə. Üzülürəm, qardaş. Başbiz. Mən bu yaşa satmışam. Boynuma. Mən heç vaxt orluq eləməmişəm.
Nere ki İslam? Aha. Oğlum! Oğlum! Dayan! Oğlum dayan! Geldiniz uşaklar. Uşaklar! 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 Oğlum uşaklar! Allah ne zaman şu Santaya, sen özün hediye vermek istiyorsan. Bəs mən? Bütün bunları mən istəmirəm ki. Mən də istəyirəm Santaya hediye verim. Məhər yeni il hamının bayramı deyil. Yəni şeylə gələn, biraz emosiyayla, biraz şeylə. Deyim, pafisa getmə ya. Prosta əsəblə, biraz emosiyayla eləmək lazımdır. Yaxşı? Və vurğunu sən hediye vermək istəyirsən, onda buna barmağı olma günə. Qlavna pašol. On zahodit qlavna uşol svet. Hazır ova. Motor var bizde. Mehmet Kez. Hazır ol Fahir. Bak Riyad yukarı bak. Kaç Fahir. Bumbos. Bumbos. Ver elini dostum ver. Yok. Elimi versem şekli bırakacağım. Dostum ver. Yok. Elimi versem şekli bırakacağım. Şekil vacip değil. Santa dedi ahı. Sen bu şekli korumlusan 32 santiye veresen. Lazım gelse ben birini de çekerim. 30 yine de gözleyerek. Peki sana hiç olmasın bu boz. Ver elini.